وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونتوب إليه ونعوذ به من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الحديث كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وعلى آله وسلم، وشر الأمور محدثاتها، فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. Möhtərəm müsəlmanlar, ən birinci təqvalı mağazı çağırıram və ən mühüm məsələ müsəlman üçün tovhiddir. Tovhidi öyrənmək. Tovhid Allahı tanımaq üçün yeganə elmdir. Əsas elmdir. Və tovhid deyəndə La ilahe illallah, Muhammed Rasulullah nəzərdə tuturlar əsasən. Və hər bir müsəlman, müsəlman olmaq üçün bunu iqrar eləməlidir, deməlidir, gücü çatırsa və öyrənməlidir. Və hər bir müsəlman bilməlidir ki, ibadət ümumiyyətlə nə edəcəksə, hamısı bu kəlmənin ətrafında fırlanır. La ilahə illallah, Muhammed Rasulullah. Çünki din budur. Ona görə hər bir müsəlman bunu öyrənməlidir, bilməlidir. Allah Teala buyurur ki, Fə'ləm ənnəhu la ilahə illallah, əl-əyə. Birinci bilgi ilə la ilahə illallahını, yəni la ilahə illallahını bilməklə Allahı tanıyırsan, Allahı düzgün tanıyırsan. Çünki bu tovhid çatışmırdı insanlarda. Peyğəmbərlər gəlirdilər, dəvət edirdilər, lakin insanlar dönürdülər, qəbul eləmirdilər, dönürdülər, şirk edirdilər. Bütün peyğəmbərlər də məhz buna dəvət edib. Allah subhanahu taala buyurur ki, elə bir peyğəmbər olmadı ki, öz qövminə gəlsin, desin ki, tək Allaha ibadət edin, ona şərik qoşmayın. Nə qədər ayələr var. Ayrıca peyğəmbərlər üçün də qeyd edib, bildirib ki, hər bir peyğəmbər deyirdi ki, ey insanlar, Allaha ibadət edin, ona şərik qoşmayın, tək ona ibadət edin. Ona görə bu əsasdır. İnsan hər dəfə də həmişə tovhidə ehtiyacı var. Həm İslam əvvəl gündən, həm hətta son gündəcən. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kimin axır kəlməsi la ilahe illallah olsa, daxil olacaq cənnətə. Yəni, insan hətta son nəfəsinəcən tovhidə ehtiyacı var, nəcat tapmaq üçün. Çünki nəcat, cənnət ancaq bu tovhidləndir, qardaşlar. Yəni, tək Allahı ibadət edib, onu şərik qoşmamaq, Peyğəmbər sallallahu aleyhi ve sellem tabi olub, bidət eləməmək. Bu din budur. Ona görə həris olmaq lazımdır ki, tovhidi aparan şeylər, tovhidi öyrənmək və onu aparan şeylərdən çəkinmək, onu zəiflədən şeylərdən, səbəblərdən çəkinmək. Ona görə şirkən böyük günahdır. Ne üçün? Çünki tovhidə ziddir ona görə. Allah subhanahu taala buyurur ki, İnna Allah la yaghfiru an yushraka bihi və yaghfiru ma dun zalik limen yəşə. Allah Teala bir dənə müşriki bağışlamayacaq. Ondan başqa istədiyini bağışlayacaq. Ona görə bu dəlildir ki, bu ayə dəlildir ki, Allah Teala bir dənə müşriki bağışlamır. Amma ondan savayı, yəni böyük günah sahiblərin Allah Teala'nın istəyi altındadır. Bu ayə rədd eləyir həm xavariclərə, həm murciyələrə və başqalarına. Və elhamdülillah, ona görə, qardaşlar, bu elmi öyrənin, tovhidi öyrənin, tovhidi pozan şeyləri öyrənin, Peyğəmbər sallallahu aleyhi ve sellemi tanıyın düzgün, ona müxalif olmayın, ona qarşı bidət eləməyin. Yəni, əməl çoxluqla yox, düzgünlüklə qiymət verilir Allah dərgahında.
Allah subhanahu taala bizə eşib faydalardan etsin. Allah müsəlmanlara kömək olsun. Aqulu azə vəstəğfirullah li və ləkum və lisəilil müsəlmin min kulli zəmb. Əstəğfiru innəhu vəl-ğəfurur rəhim.